Hər vaxtınız xeyir olsun dostlar. Bu gün sizinlə sadəcə qantellərdən istifadə edərək evdə ayaq məşqini göstərəcəyəm. Bu məşqimiz dostlar 3 hərəkətdən ibarət olacaq və bu 3 hərəkət bizim bütün ayağın ön, arxa hissəsini əhatə edəcək və təbii ki, yan əzələlərimiz də burada işləyəcək. Dostlar, öncəliklə evdə çəkiləri azardığımız qədər özümüzə uyğun seçməyə çalışırıq. Nə ağır, nə çox yüngül olaraq seçirik və diqqət edəcəyimiz təxmini 70-80 faiz aralığında çəkilsək və bu bizə doğrudan da kifayət edəcək. İlk hərəkətimizlə başlayırıq. Dostlar, qantellə squat hərəkəti edəcəyik. Bilməyənlər üçün deyim, bu hərəkət zamanı diqqət edəcəyimiz ayaqlarımız çiyin genişliyində asılır və bir az belə baxacaq şəkildə ə, ayaq uçlarını yerləşdiririk və ondan sonra ə, qantellər çiyində qalacaq şəkildə aşağı doğru ə, birinci çanaq nahiyəsindən arxaya doğru edirik, ondan sonra aşağı doğru otururuq. Və bu hərəkəti biz ə 12-15 təkrar arası edirik dostlar. Bu hərəkət çoxlarına asan gələ bilər. Yəni biraz daha professional olan insanlar squat hərəkətində ağır çəkiləy qaldırdığına görə qantellə bunu etmək biraz onlar üçün sadə gələ bilər. Ona görə hərəkəti çətinləşdirmək üçün biz sizə bir hərəkət daha göstəririk və bu stretch setlər edərək hərəkəti çətinləşdirəcəyi dostlar. Nədir bu? Ee, videodan da sizə göstərdiyimiz kimi e, hərəkətin orta qismində e, yarım olaraq qalxırıq və tam qalxmırıq. 3 dəfə yarım qalxıb, sonra 1 dəfə tam qalxırıq. Belə olduğu təqdirdə hərəkət sizə daha dorsa ağır gələcək. Bu hərəkəti yenə dostlar, 12-15 təkrar arası, daha professional olanlar və yaxud e, qantel yüngül kantelləri yüngül olanlar edə bilərlər. Bu hərəkətdə dostlar ayağım daha çox ön üstəsi işləyir və yan əzələlər də hərəkətə qoşulur. Bundan sonra keçək ikinci hərəkətimizə. İkinci hərəkətimiz dostlar standing lanchdır, yəni evdə bizim walking lanch, yəni gəzərək lanch hərəkətini etməyə şəraitimiz olmadığına görə walking lanch ilə edərək həmin hərəkətdən aldığımız effekti çox rahatlıqla bu hərəkətdən də ala bilərik. Burda edəcəyimiz, diqqət edəcəyimiz məqam ayaqlar yan-ciyin genişliyində başlanılır və önə doğru bir ayağımızı atırıq və arxa ayaq dizdən qatlanır və ön ayaq da dizdən qatlanır. Çalışırıq aşağı doğru oturaq, önə doğru dizimiz bizim pəncəmizi keçməsin. Aşağı doğru oturub qalxırıq, təkrər hərəkətə qayıdırıq. Bu hərəkətdə dostlar hər ayağa 12 təkrər 3-4 yanaşma olaraq edə bilərsiniz. İlk çəryşətdə dostlar əsasən e, bəhs etdiyimiz hərəkətlərdə ayağın ön və e, yan əzələlərimiz işləyir. E, bu hərəkətdə isə son hərəkətimizdə e, Romanian Deadliftdə biz ayağın daha çox hamstring arxa əzələsinə e, yönələcəyik və bu hərəkətdə yenə diqqət edəcəyimiz məqam belimizi düz saxlayırıq, dizlərimiz bir az qatlanır və çanaqdan ə aşağı əyilərkən canaddan arxaya özünüzü dartmağa çalışırıq və bu şəkildə hərəkəti yerinə yetiririk. Bu hərəkətdə dostlar 12-15 təkrar arası edə bilərsiniz, 3 və ya 4 yanaşma olaraq. Toplam bu 3 hərəkəti edəndən sonra dostlar demək olar bütün ayağınız işləmiş olur və ə, bunu davamlı etdiyiniz müddətdə də ayağınızı formaya sala bilərsiniz ə, və davamlı inkişaf ettirə bilərsiniz. Bu günlü bu qədər dostlar. Gələn videolarda görüşənə gedək.